أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Ey libasına bürünüp örtünmüş peygamber! Qalx və insanları xəbərdar et. Təkcə Rəbbini uca tut. Geyimini təmiz saxla. Pis şeyləri tərk et. Yaxşılığı təmənna məqsədi ilə etmə. Rəbbin üçün səbr et. Sur üfürülürkən çətin bir gün olacaq. Həmin gün kafirlərə asan olmayacaqdır. Məni yaratdığım kimsə ilə tək bırax. Mən ona bolluca var dövlət bağışladım. Qayğısına qalan oğullar verdim və onu hər cür imkanlarla təmin etdim. Bunlara baxmayaraq, o yenə də əlavə etməyimi arzulayır. Xeyr, çünki o ayələrimizi inadla inkar edir. Mən onu sərt bir yoxuşa sürükləyəcəyəm. Çünki o, fikirləşərək qərara gəldi. Ona ölüm olsun. Necə qərara gəldi? Sonra yenə ona ölüm olsun. Gör nə qərara gəldi. Sonra o nəzər saldı. Üz gözünü turşudub, qaşqabağını tökdü. Sonra da arxasını çevirib, təkəbbür göstərdi və dedi, bu, sehirbazlardan eşidilib təkrarlanan sehirdən başqa bir şey deyildir. Bu, adi insan kəlamıdır. Mən onu səqərə salacağım. Sən hardan biləsən ki, səqər nədir? O, kimsəni sağ salamat buraxmaz, dərini yandırıb yaxar. Onun üzərində 19 gözətçi mələk vardır. Biz cəhənnəm gözətçilərini yalnız mələklərdən etdik və onların sayını 19 etdik ki, bu kafirlər üçün ancaq bir sınaq olsun, özlərinə kitab verilənlər yəqinlik hasil etsinlər, iman gətirənlərin imanı artsın, kitab verilənlər və möminlər haqqa şübhə etməsinlər və qəlblərində xəstəlik olanlar və kafirlər Allah bu məsəllə nə demək istəyir desinlər. Allah istədiyi kimsəni belə azdırır. İstədiyini də doğru yola yönəldir. Sənin Rəbbinin qoşunları barədə yalnız özü bilir. Bu, bəşəriyyət üçün ancaq bir xatırlatmadır. Xeyr, and olsun aya. And olsun dönüb uzaqlaşan gecəyə, and olsun ağarmaqda olan sübh çağına. Doğrudan da o cəhənnəm ən böyük fəlakətdir. Həm bəşəriyyət üçün xəbərdarlıqdır, həm də sizlərdən yaxşı işlər görüb irəli çıxmaq və ya günah edib geriyə düşmək istəyənlər üçün. Hər bir kəs qazandığının girovuna çevrilir. Sağ tərəf sahiblərindən başqa. Onlar cənnət bağlarında bir-birlərindən soruşacaqlar. Günahkarlar barəsində. Sizi səqərə salan nədir? Onlar deyəcəklər. Biz namaz qılanlardan deyildik. Kasıbı da yedizdirməzdik. Batil sözlər danışanlarla birlikdə biz də danışardıq. Və haqqı hesab gününü yalan hesab edərdik. Ölüm yəqinliyi bizə gələnə qədər. Odur ki, şəfayət edənlərin şəfayəti onlara fayda verməz. Onlara nə olub ki, nəsihətdən üz döndərirlər? Sanki ürküdülmüş vəhşi uzun qulaqlardır ki, ovçulardan yaxud aslandan qaçırlar. Əksinə, onlardan hər biri vəhy olunmuş səhifələrin məhz ona verilməsini istəyir. Xeyr, əksinə, onlar axirətdən qorxmurlar. Xeyr, bu Qur'an bir nəsihətdir. İstəyən onu xatırlayar. Bilin ki,
Allah istəmədikcə onlar xatırlaya bilməzlər. Mütləq qüdrətindən qorxub çəkinməyə layiq olan da, bağışlamağa qadir olan da odur.